Rusiya Müdafiə Nazirliyi Qarabağda avtomobilin atəşə tutulması zamanı Rusiya səhmranlarının həlak olması barədə məlumat yayıb. Hadisə yerində Rusiya və Azərbaycan müstəntiqləri işləyir. Rəsmi Moskva səhmranlarının öldürülməsində erməniləri və Ermənistan hakimiyyətini günahlandırır. Erməni mənbələri 8 rus hərbçinin öldürüldüyünü xəbər verib. Rəsmi Moskva erməni silahlı dəstələrini ittiham edib. Turbina az haber verir ki, hadisəyə dərhal şərh veren Analtik Elxan Şahinoğlu yeni bir təxribat olduğunu düşünür. Onun fikrincə yenə eyni senarini həyata keçirməyə çalışırlar. İkinci Qarabağ müharibəsinin son günlərində Azərbaycan hava sahəsində qəfil Rusiya helikopteri peyda oldu. Səhvən vuruldu, işimizi bitirə bilmədik. İndi də biz separatizmlə işi bitirməyə yaxın olarkən, separatistlər ağ bayraq qaldırarkən, sabahçı yevlak görüşünə hazırlaşarkən yenə təxribatla üzləşdik ki, Rusiya hərbi kontingentinə ateş açılıb, ölənlər var. Məqsəd aydındır. Bu təxribatı planlaşdıranlar Qarabağın tamamının Azərbaycanın nəzarətinə keçməsinə mane olmaq istəyənlərdir.